Avtomatik stansiyalardan elde olunmuş məlumatlara əsasən bugün səhər saatlarında havada qaz qarışıqlarının və dispers toz hissəciklərinin konsentrasiyaları norma daxilindədir. Sinoptik və ya sinoptik şəraitlə əlaqədar olaraq gün ərzində çirklənmə səviyyəsi proqnozlaşdırılır. Bunu Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin əməkdaşı Günarə Abbasova bildirib. O qeyd edib ki, ötən gün Bakının Xətai rayonunda günün bəzi saatlarında havada tozun miqdarı 5,9, Nizami rayonunda 7,2, Səbail rayonunda 8,4, Gəncədə isə normadan 2,9 dəfə yüksək olub.